Azərbaycanda bugün koronavirus infeksiyasını yoluxmalar daha da artdı. Bugün 2361 yeni yoluxma faktı qeydə alınıb. 822 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Son sutkada 24 nəfər isə koronavirustan vəfat edib. Aktiv xəstə sayı pik həddə çataraq 22898 oldu. Bugün yoluxmaların artmaması səbəbilə bir sıra qərarlar aldı. Bildiyiniz kimi, dünən koronavirusun yoluxanlarının daha çox olduğu şəhərlərdə 5 apreldən məktəblər bağlanır. Bugün verilən qərara əsasən isə 5 apreldən bağçaların və məktəbdən kənar təhsil müəssisələrinin də fəaliyyətinə qadağa qoyulur. Qeyd edək ki, məktəbdən kənar təhsil müəssisələrinin uşaq gənclər idman şahmat məktəbləri və uşaq gənclər inkişaf mərkəzləri daxildir. Universitetlər barədə qərar isə tezliklə veriləcək. Deputat Rəşad Mahmudov bildirir ki, hazırda operativ qərargahda maskalarla bağlı hazırlıqlar gedir. Gələcəkdə açıq havada maska taxmaqla bağlı qiymətləndirmələr aparılır. Epidemioloji vəziyyət söndükdən sonra artıq açıq havada insanların maskasız şəkildə gəzmələri üçün hüquqi bazanın hazırlanması üçün addımlar atılacaq. Qeyd edək ki, SMS icazə ilə əlaqədar da tezliklə ictimaiyyətə məlumat veriləcəyi gözlənilir. Belə ki, artıq bəzi şirkətlər aprelin 5-dən SMS icazə tətbiq ediləcəyi ilə bağlı işçilərinə xəbərdarlıq ediblər. Hətta onlar portalda qeydiyyatdan keçmək üçün əməkdaşların şəxsiyyət vəsiqələrini yığmağa başlayıblar.